Bismillah, əssəlamu aleykum və rahmətullah. Bu videoda sizinlə axşam ediləcək zikrin birinci hissəsini öyrənəcəyik. Bu zikirdə keçən 3 dərsdə öyrəndiyimiz səhər zikrinə bənzəyir. Və bu iki zikir arasındakı əsas fərq ilk cümlədəki əsbəhnə və əsbəhə sözlərinin əmsəynə və əmsəl sözləri ilə, yavum sözünün isə leyl sözü ilə əvəz olunmasındadır. Fərqlər sadəcə bunlardır. Gəlin zikirə başlayaq. Əmsəynə və əmsəl mülkü lilləh vəlhamdülillah. Ötən dərslərdə də qeyd etdiyimiz kimi, bu zikirləri barmaqların köməyi ilə də öyrənə bilərsiniz. Birinci isə, əmsəynə və əmsəl mülkü lilləh vəlhamdülillah. İkinci isə, lə iləhə illəllah vəhdəhu lə şərikə ləh. Üçüncü isə, ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir. Təbii ki, bunları barmaqla öyrənməyə də bilərsiniz. Bunu etmək sünnət deyil, sadəcə əzbərləmək üçün yaxşı üsuldur. Əvəzində sizə daha asan olan başqa metoddan da istifadə edə bilərsiniz. İndi isə bu zikri tərcümə edək. Səhər zikrində əsbəhnə səhərə çıxdıq mənasını verirdi. Burada isə əmsəyinə sözü axşama çıxdıq deməkdir. Və əmsəl mülku, hökm də axşama çıxdı. Əl mülku, mülk, əmsə, o axşama çıxdı deməkdir. Əmsəl mülku, yəni bütün mülk, bütün kainat axşama çıxdı deməkdir. Lillahi, Allah üçün. Vəlhamdülillah, bütün həmdlər və şükürlər Allah üçündür mənasını verir. İndi isə zikrin birinci hissəsinin bütöv mənasına nəzər yetirək. Biz axşamı asanlıqla, nemətlərlə çatırıq. Əmsəynə və əmsəl mülkü lilləh. Gün ərzində baş verən hər bir şeyə nəzər salın. Lilləh, biz Allaha aidik. Bəzi insanların dünyanın yalnız balaca bir hissəsini idarə edə bildiklərini düşünsək də, doğrusu bütün kainat Allaha aiddir. Fitnə və qarışıqlıq yaşanan bir cəmiyyətdə biz müxtəlif şeylər barədə narahatlıq keçiririk. Ancaq unutmamalıyıq ki, bütün kainat Allaha məxsusdur və onun hökmü olmadan kimsə bizə zərər verə bilməz. Vəlhamdülillah isə bütün həmd, minnət və şükürlər Allahadır deməkdir. Çünki Allah gündüzü və gecəni, günəşi və ayı, səhəri və axşamı yaratdı. Digər mənası isə bütün həmdlər və şükürlər Allah üçündür deməkdir. Çünki Allah bizə gün ərzində ibadət etmək, elmlə məşğul olmaq, işləmək, alış-veriş etmək, ev işləri görmək, dostlarla və qonşularla görüşmək və s. kimi imkanlar bəxş edib. O bizə əminamanlıq verir, bizi ruzi ilə təmin edir, bizə sağlam həyat bəxş edir. Bütün bunlara görə aləmlərin Rəbbi olan Allaha həmd olsun. Bu dərslik də bu qədər. Növbəti dərsdə axşam zikrinin ikinci hissəsini öyrənəcəyik. Vəssəlamu aleykum.